Güclü iradə olan yerdə, xalq iqtidar birliyi və xalqımızın əyilməz ruhu olan yerdə heç bir qüvvə, heç bir təşkilat bu iradənin qabağında dura bilməz. Bu fikirləri Prezident İlham Əliyev Aşıq Ələsgərin abidəsinin açılış mərasimində çıxışı zamanı deyib. İşğal dövründə çoxsaylı xarici nümayəndələrlə görüşlər əsnasında mən bu barədə artıq bir neçə dəfə demişəm. Belə fikirlər eşidirdim ki, reallıqlarla barışmaq lazımdır. Qarabağ artıq əldən gedib, Ermənistanla barışmaq lazımdır. Gənc nəsili sülhə hazırlamaq lazımdır. Bu münaqişənin hərbi həlli yoxdur və digər fikirlər səsləndirilirdi. Bəzi hallarda bu fikirləri səsləndirənlər bəlkə də səmimi idilər. Bəzi hallarda bizi yolumuzdan döndərmək üçün fikrimizə bədbinlik fikirləri, yəni duyğuları aşılamaq üçün edilirdi. Və həyat və reallıq onu göstərdi ki, hər şey bizim əlimizdədir. Və həm 2-ci Qarabağ müharibəsi, həm antiterror əməliyyatı və ondan sonraki dövr, yəni bir il göstərdi ki, güclü iradə olan yerdə, xalq iqtidar birliyi olan yerdə, xalqımızın əyilməz ruhu olan yerdə heç bir qüvvə, heç bir təşkilat bu iradənin qabağında dura bilməz. Və Qarabağın və Şərqi Zəngəzurun azad edilməsi, suverenliyimizin tam bərpa edilməsi, mən bunu bilirəm, Qərbi Azərbaycanlılarda da bu nikbinlik hissləri, fikirləri, ümidləri daha da artırmışdır.